4 ildir ki gecə gündüz şəhərlər xiyabanındayım. Gecə olur saat 1-də də, 2-də də darıxıram. Tez şəhərlər xiyabanına çatdırıram özümü. Rahatlıq tapıram. Elə bil ki bu şəhərlər xiyabanı cənnətdir. Gedirəm bütün ağrılarımı orada itirirəm. Oğlumla dərdləşirəm, danışıram. Deyirəm indi yerin cənnət olsun, rahatladın mı? Rahat yat oğul. Zəng vurdu ki ata haqqını halal elə, biz döyüşə gedirik. Mən də haqqımı halal elədim, dedim oğlum, Allah üstünüzə geçsin, Xatabaladan uzaq ol. Ayın 27-sini, 28-sinə keçən gecə bunlar Murov dağını aldılar düşmənlərdən. Himnin sözlərinin dərinliyini o qədər getməmişdim. Amma indi sətir bə sətir onu anlayıram. O himn, hər himn oxunanda, hər himn səslənəndə düşünürəm ki, o qəhrəmanlığın içərisində mənim də oğlum var. Var olduğunu, inandığım birinin yoxluğundan danışmaq mənim üçün çox çətindir. Çünki o mənim üçün yaşayır, hər gün yolunu gözləyirik, qapı döyüləndə, bir süfrə qarşısında oturanda hərdən baxıram ki, çaşırıb bir qab artıq qoyuruq, elə bilir ki, yanımızdadır. Məsadə Mikail İlqar oğlu 1994-cü ildə Sumqayıt şəhərində ziyalı ailəsində anadan olub. 8-ci sinifə kimi 10 saylı orta məktəbdə oxuyubdur. 2011-2013-cü illərdə Baxçıvan qadına hərbi liseyə daxil olub. Oranı sonra Heydər Əliyev adına hərbi akademiyanı 2016-cı ildə bitirib. Mikailə də babasının babasının adı qoyulubdur. O da 41-45-ci ildə müharibədə iştirak edib qəhrəmanlıq göstərən bir şəxsiyyət olubdur. Mikail onun adını daşıyırdı. Elə onun kimi də cəsur, qəhrəman, hünər göstərən bir oğlu oldu. 2017-ci ildə Tərtərdə qulluq eləyib, 2018-2019-2020-ci ildə Murov dağında baş leytenant vəzifəsində öz işini başa vurubdur. Birinci yoldaşım hərbiçi olmuşdu, yəni onun formasına Mikail vurulmuşdu. Dedim, mən bu yolda irəliyəcəm və salam. Təsəlli tapıram ki, belə vətənpərvər tərbiyəli bir oğul böyütmüşəm. Namus qeyrət çəkən bir oğul böyütmüşəm. Fədakar bir oğul böyütmüşəm. Amma ayrılıq çox çətindir, inanın, heç nəylə daşımaq olmur. Öz əsgərini minaya düşüb onu xilas eləyəndə Mikailin özü də Murov dağının yüksəkliyində minaya düşübdür. 12 saat sağ qalıb, qan itirmədən şəhərli sirvəsinə yüksəlib, öz dostumun çiynində. Çox ödüllərim var, amma Mikailin mənə qoyduğu ödül həm şərəflidir, həm də daşıya bilməyəcəyim bir yükdür, şəhid anası. Mikailin nəşi uzun müddət Murov dağında qaldı. 87 gündən sonra Mikail dekabrın 28-ci günü Sumqayıt şəhərlər xiyabanında dəfn olundu. Gözüm yoldadır, eləcə elə biləm gələcək. Mənim üçün o yoxluğuna inanmaq çox çətindir. Bir tərəfdən sevinirəm, bir tərəfdən kədərlənirəm. Çünki Allah Taala heç bir ataya, anaya, övlad dağı göstərməsin. Bizim üçün çətindir. Fəxr duyuram ki, torpaqlarımız erməni daşnaqlarından azad olundu.